Sentyabrın 12-sində Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının açılışı oldu. Azərbaycan prezidenti İlham Əliyev və xanımı Mehrəbən Əliyeva mərasimdə iştirak etdilər. Azərbaycan Tibb Universitetinin rektoru, Milli Məclisin deputatı Əhliman Əmraslanov prezident İlham Əliyevə klinikanın fəaliyyəti və burada yaradılan şərait haqqında məlumat verdi. Bildirildi ki, klinikada cərrahi və diaqnostik istiqamətlərdə 18 kafedra, 20 şöbə fəaliyyət göstərir. İlərzində burada 2800 tələbənin 400-dən çox rezidentin, 20-dən artıq doktorantın cərrahi ixtisaslı fənlər üzrə tədrisi ilə 40 professor sən dəstent 120 tibb üzrə fəlsəfə doktoru məşğul olacaq. Diqqətə çatırıldı ki, klinikada 3000 kvadrat metr ərazidə xüsusi cihazlar və simulyasiya aparatları ilə təchiz olunan tədris mərkəzi yaradılıb. Bu tibb ocağında həm diaqnostik müayinələr aparılacaq, həm də endoskopik əməliyyatlar icra ediləcək. Qeyd olundu ki, orijinal memarlıq üslubunda inşa edilən 13 mərtəbəli binanın həyətində geniş abadlıq quruculuq işləri aparılıb. Klinikada yaradılan şəraitlə tanışlıqdan sonra prezident İlham Əliyev Azərbaycan Tibb Universitetinin müəllim-tələbə kollektivi ilə görüşdü. Universitetin rektoru Əhliman Əmraslanov kafe dəra Mədri Adelya Namazova, 2-ci kurs tələbəsi Xatun Məmmədova Azərbaycanın səhiyyənin inkişafına göstərdiyi diqqət və qayğıya görə prezident İlham Əliyevə minnətdarlıq etdilər. Sonra dövlətimizin başçısı və xanımı görüşün iştirakçıları ilə söhbət etdilər. Sonda xatirə şəkli çəkdirildi.